Hər kəsə salam, kanalıma xoş gəldiniz. Əvvəlcədən kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni Nüşabə Musayeva qalmaqalı açıqlamalar verib. Milli xəbər verir ki, xəbərin var verilişində onu qınayanların cavabını verib. Efir vasitəsilə yaşadığı ağır günləri yada salan sənətçi, öz əməyi sayəsində qazandıqlarına nail olduğunu bildirib. Yaxşı əməllərinin deyil də rəqslərinin qabardılması Nüşabəni özündən çıxarıb. Hər kəsin cavabını verməyə qadir olduğunu deyən müğənninin odlu alovlu açıqlamalarını təqdim edirik. Kim bir söz deyirsə, beşini deyirəm. Mənim həyatımı yaşamağı arzulamasınlar. Çox faciələr yaşamışam, travmalarım olub. Yüzlərlə qazi məclislərində iştirak etmişəm, borcumdur. Bunları görməyib, mən rəqs edən kimi təhqirlər yağdırırsınız deyə Nüşabə Musayeva bildirib.